моя двоюродная сестра Ирада, мы жили в одном доме, она была маленькая, как-то получилось, что мы все ушли, она была дома, и она и папа. И когда мы пришли, она сказала: «Ой, мы с Амишкой так замечательно провели время». А мы говорим: «Правда? А что вы делали?» Она говорит: «А мы сидели и молчали». Yaxşı o adama deyirlər ki, onu yenə görmək istəyirsən. Hər gün, hər saat, ürəyə xoşdur onunla görüşmək. Özü ilə işıq gətirir, isti münasibət doğura bilir, ümid yaradır, çətinliyi dəf edir, düyünləri açır. Yaxşı o adamdır ki, yaxşı olmaq elmini bilir, öz sənətini sevməyi, peşəkarlıqda, çalışqanlıqda başqalarına nümunə olmağı, özündən sonraki nəslin qayğısına qalmağı, onların təlim və tərbiyəsi işindən heç nəyi əsirgəməməyi, təmənnasız, sadəcə olaraq yaxşılıq etməyi bacarır. Çünki o başqa cür bacarmır. Yaxşı adam xatirələrə gəlir, yuxulara gələn kimi. Yaxşı adam xatirələrdə yaşayır. Ömrün davamıdır xatirələr. Tanfira xanım çəkiliş zamanı ilk görüşdüyümüz adamdır. Doktor Təmirlan Əliyevin qızı. Onun üçün yaşamaq, işləmək, ata vəsiyyətinə əməl etmək deməkdir. Atasının yolunu davam etdirir. Onun yaratdığı, uzun illər rəhbərlik etdiyi kafedranın professorudur. Tanfira xanım danışır ki, 2019-cu ildə doktorluq disertasiyasını müdafiə edəndən sonra evə getmədi. Müdafiədən çıxıb Fəxri xiyabana yollandı atasının ziyarət etməyə. Onunla üz-üzə dayanıb doyunca ağladı. 2019-cu ildə mən ki diplomu aldım professor endokrinologiya, hansı ki papamın sənəti, o qədər nadir müəllim, o qədər ağladım. Heç vaxt mən ağlamıram, özümü saxlayıram. O qədər ağladım. Doyunca ağlamaq neçə illərin məşəqqətinə son qoymaq deməkdir. Doyunca ağlamaq sevincdir. Ata qarşısında hesabat deməkdir. Mən sənin tapşırığını yerinə yetirdim, ata. İnsan bir ömür yaşamır. Bir ömür yaşasaydıq nə vardı ki? Həyatın hər mərhələsi imtahandır. Kimi uğurla, əla qiymətlərlə bu imtahanı keçir, kimi kafi qiymətlə, kimi də kəsilir, keçə bilmir imtahanla. O isə bütün bu imtahanlardan əla qiymətlərlə keçdi. Gəlin əvvəldən başlayaq. Təmirlan Əliyev 1921-ci ildə Naxçıvanın Şaxtaxtı kəndində görkəmli ictimai xadim, tanınmış həkim, 20-ci əsr Azərbaycan tarixinin mühüm simalarından biri olan Əziz Əliyevin ailəsində doğulub. Ailə insanın taleyidir, ailəni seçmirlər. Necə ki, taleyi heç kim seçmir. Ailəyə layiq olmaq, ailənin adını ucaltmaq vəzifəsi isə düşür şəxsiyyət dediyimiz insanların üzərinə. Tamam, mənim çox mərd adamıdır. Heç vaxt, heç kəsin qabanda baş əyməyib, adı qoruyurdu. Nəsli qoruyurdu.
tek adı yok. Defelerle deyirdi, necə özünü aparmaq lazımdır, necə xəstələrlə münasibət yaratmalısan. Onun hamısı onun dediyini mən çalışıram, bu da həyata keçirdim. Amirxan Əliyevin həkimlik taleyi həm də bir ailə hekayəsidir. Bu tale ata nəsihətindən başlayır. Ən böyük nəsihət isə nümunə olmaq. Nə götürdüm boynuma, gəri axara qədər eləyəsən. Babam rəhmətə gedəndə mənim 12 yaşım var idi, mən çox yaxşı yadımdadır. Bax, beləliklə, bu nəsihətlə, deməli, babamın evladları yaşayıblar. Bilik işıqdır, işıq isə bərəkət, yəni Allahın əmanəti sənə verilib, sən də onu özündən sonrakılara ötürməlisən. Oğul kimi aldığını ata kimi çatdıra bilməlisən. Bu dünyada heç nə ata sözünün çəkisi qədər ağır ola bilməz. Ata nəzərini hər an öz üzərində hiss edən heç zaman uduzmaz, itirməz, əksinə qazanar, fəxr gətirər. Nigar xanımdır bizim müsahibimiz. O deyir ki, əgər mən həkim ailəsində musiqiçi olmuşamsa, bu heç də ailə ənənəsinə qarşı çıxmaq demək deyil. Mən əgər bu yola ata xeyir duası ilə çıxmışamsa, bunu özümün mənəvi qələbəm hesab edirəm. O mənim seçimimdən memnun kaldı. Я же музыковед по профессии. И папа очень хотел, чтобы я была медиком. Он мне говорил, у нас династия врачей, ты должна обязательно быть врачом. Но меня, конечно, спасала моя тетя, тетя Гюляра, Гюляра Ханум Алиева, пианистка, вы знаете, она была руководителем ансамбля «Данул Дузу». И вообще музыка была горячо любима в их семье, потому что и Зарифа Ханум прекрасно играла. И я всегда говорила, ну как, вот у нас есть музыкант, вот я хочу продолжить. Musiqi sevərdi, çox, həddən artıq. Özü də başlamışdı oxumağa, skripkada çalırdı vaxtı ilə, cavanlıqda. Çox gözəl, talantlı bir insandı. Evlərində həmişə musiqi çalırdı. Onda Zevin küçəsində yaşayırdılar da, indi Əziz Əliyev küçəsidir. Onda mən də balaca qız idim, yadımdadır. Həmişə musiqi çalırdı, Gülərə bibim. Çalırdı, artistlər gəlirdi, Şövkət xanım gəlirdi, daimi şairlər gəlirdi. Əziz babam özü xoşlayırdı onlarla, Səməd Vurğunla dost idi. Səməd Vurğun məsələn bizim Təmirə Məmin toyunda iştirak edib. Süleyman Rüstəm onun dostu idi. Düz, bu aura var idi bu evdə. Bu, babam da onların arasında idi. O işidirdi, o hər şey görürdü, hamısını da yığırdı. Bilirsiniz, belə insanlar tamam başqa cür olurlar. Həmillan müəllim nəsildə həkimlik ənənəsinə böyük önəm verirdi. Atası Əziz Əliyev Azərbaycanın ictimai həyatında mühüm rol oynamaqla bərabər, səhiyyənin, tibb elminin inkişafında da əvəzsiz xidmətlər göstərmişdir. Başçısı Zərifə Əliyev, göz xəstəlikləri üzrə Respublikada aparıcı həkimlərdən biri idi. Əmirlan müəllim bu ənənənin itməyəcəyinə ümid edirdi. Sənət seçimində övladlarına təzyiq göstərməsə də, daim onlardan hansı sənətə meyil göstərdiklərini soruşur, xəbər alırdı. Mən məktəbdə oxuyanda müəllimlik çox istəyirdim. Müəllimi xoşlayırdım. Bu dərs demə ürəyim gedirdi.
otururdum yalanan güya tələbələrim var. Mən şagirdim, 6-cı, 7-ci sinif şagird. Güya mən müəlliməm, öz-özümdən danışırdım, dərs deyirdim. Sonuncu siniflərdə məndə elə bir genetika, yəni nəsə məndə yarandı. Bu həkimlik birdən yadıma düşdü. Baba, müəllimlik istəyirəm. Hərdən bir həkimlik. Həkimlik deyən kimi bu kişinin gözü açıldı, ürək açıldı. Elə bir ki, bu gözdürdü. Doğrudan, deyirəm, da baba, həkimlikdir, fikirləşirəmdir, lap yaxşı. Gördüm, bu kişi gözləyirdi ki, mən bu sözü deyim. O mənə yox, mən ona. Hər adam bunu bacarmır. Моя мама всегда говорила, что Тамик, она папу в доме мы называли Тамик, мама называла Тамик, ты работаешь волшебником. Потому что на самом деле в нем было что-то волшебное. Никогда мы не делали то, на что не получали его благословения. То есть вот мы знали, что если мы что-то хотим сделать, если папа говорил, да, хорошо, значит все получится хорошо. Onun gənc mütəxəssisləri üçün bir devisi vardı. İntizam və məsuliyyət. Bu tövsiyə deyildi. Bu tələb idi. Mən sənə demişdim, sən tibb universitetində yaxşı apardın özü, oxumusan sözü. İndi sən mənim yanımdasan, yenə də özü çox yaxşı aparırsan, sakit aparırsan, vaxtında gəlirsən, vaxtında gedirsən. Dürüm, baba, 9-un yarısında dərslər başlayır. Yox, saat 8-də sən gəlir burada oturasan. Baba, deyirəm, saat 8-də kim gəlir? 8-də mən evim yoxdur, nə üçün? Yox, gərək sən tələbələrdən, görürsünüz necə məsuliyyətli adamdır, özü də gəlirdi saat 8-də. Gəlirdi, deyirdi, sən gərək tez gələsən, tələbələr səni gözləməməlidir, sən onları gözləməlisən. Sonra da deməsinlər ki, Tamirlan müəllimin qızı gec gəlir, tez gedir. Мне надо было быть в школе без 28. Он провожал меня без 28 в школу, а потом поднимался на работу. И он говорил, ему всегда спрашивали, что Тамерлан Азизович, почему вы так рано приходите? Он говорил, для дисциплины. Но он меня все 10 лет провожал и нес мою сумку. Он говорил, у тебя тяжелая сумка. А мы с Зевина же пешком шли. Мама рассказывала, что когда он в конце 60-х годов готовился к докторской, он приходил домой, обедал. И шел в кабинет в 3 часа дня и выходил в 2 часа ночи. Утром вставал в 7 утра, шел на работу. И так продолжалось месяцами. Его руководитель был в Москве, чтобы вот подготовить, поехать туда и так далее. То есть все это давалось абсолютно непросто. Это все, за всем этим шел очень-очень большой труд. Папам, Азиз бабам, эйни хасиятты адам иди. Икси. Bilirsiniz, bir var adam çox danışır, emosional danışırsan da, özünü necə rahatladırsa da. Bunlar heç nə danışmırdılar. Papamdan bir söz almaq qeyri-mümkün idi. Tamirlan müəllim deməli, institutda əla qiymətlərlə oxuyur, Stalin təqaüdü alıb. Sonrandan sonra, işte, orada profsayüzda, sonra yerli qəzetə olub, o qəzetin redaktoru olub, aktiv olub, çox aktiv tələb olubdu. Mikrobiologiya kafedrasında saxlanılıb. Ondan sonra profili dəyişib, indiki kafedrəyə, yəni o vaxt belə danırdı kafedrə ki, fakültə terapiya kafedrəsi. Ömrün axırına qədər həmən kafedrədə asistent, dosent, professor, kafedrə müdürü, əməkdar elm xadimi, dövlət mükafatları. Və bu qayda ilə həyata davamlətdir. Yəni, ömrün axırına qədər bu kafedrə onun adına bağlıdır. Bu kafedrədə 1935-ci ildə Azərbaycanda ilk dəfə olaraq 35 çarpı aylıq endokrinoloji şöbə yaradıldı. O vaxt Rusiyadan gəlmiş professor olub Yegorov. O rəhbərliyi kafedrə 57-ci ilə qədər. Yegorovdan sonra 57-ci ildən ta 69-cu ilə qədər professor Orucov İskəndər o rəhbərliyi eləyib kafedrəyə. Ondan sonra da Tamirlan müəllim rəhbərliyi kafedrəyə 90-cı ilə qədər. Ya 90-cı ildə kafedrəyə mən deyək, həqiqətən mən rəhbərlik edirəm, Tamirlan müəllimin tələbəsi kimi.
Biz bütün müsahiblərimizə eyni sualla müraciət etdik. Tamirlan Əliyev Azərbaycan səhiyyəsi və tibb elmi üçün nələr edib? Hansı xidmətləri xüsusi olaraq qeyd edilməlidir? Birinci, bu bir elmi tədqiqatçı kimi mən istərdim ki, qeyd edeyim ki, böyük alim olubdur, istedadlı alim olubdur və bu tibb elmi sayəsində böyük uğurlara imza atmış bir mütəxəssis olubdur, alim olubdur. 1974 году вместе со своими коллегами, первыми в то время врачами-реаниматологами, перешел из больницы скорой медицинской помощи работать в 4-ю городскую клиническую больницу имени Финтьева. На базе этой больницы располагалась кафедра факультетской терапии, которой руководил Тамерлан Азизович Алиев. Я увидел в нем замечательного, умного, доброго, желающего сделать новое и полезное для блага развития медицинские науки человека. Эта встреча в последующем и тесное сотрудничество с ним переросло в большую серьезную дружбу. Кардиология sahəsində və kardiyareanimasiya deyirlər. Kardiya intensiv terapiya şöbəsi yaradıbdır. O da Azərbaycanda ilk şöbələrdən biri olubdur. Ondan sonra o funksional diaqnostika sahəsində bir şöbə görürsünüz. Kiçik bir xəstəxanada, bir klinikada qısa müddət ərzində bir neçə şöbələr yaradıb ki, sonradan bu şöbələr Azərbaycanda tibbi mərkəzlərə çevrilibdir. 4 nömrəli xəstəxanada yuxarı 4-cü etaj boşaldı. Necə boşaldı? O vaxtı eksperimental institut var idi, indi cərrahiyyə institutu. O institut orada yerləşirdi. O institutu da təzə bina verdilər. Dəmrə müəllim getdi nazirin yanına. O etajı dedi, verin mənə bu etajda mən endokrinoloji şöbə yaradıram. 90 çarbaylı endokrinoloji şöbə yaratdı Azərbaycanda birinci dəfə. Heç fikirləşmirdim ki, ayrı bir sənət seçə bilərəm. Onun üçün mənim üçün Tamirlan müəllim nümunə idi. Mən görürdüm necə bu xəstələrlə rəftar edir, necə müalicələr keçirdir, necə xəstələr ona öz minnətdarlığını bildirirdilər. Mən dedim ki, məsələn, saat 8-də Tamirlan müəllim müdürü işdə idi. O bütün öz həyatını sərf edib xəstələrə. 10 kimin insan, mən bilmirəm, mən elə bir insan görməmişəm ki, belə ürəklə yanaşsın xəstələrə. Onun o müalicələri, endokrinologiya ilə məşğul idi. Diabetlə xəstələrə çox gözəl müalicə edirdi. Əvvəllər Rusiyada elmi şuralar keçirilirdi və təsdiqlər Moskvada olurdu. Deməli, bizdə müdafiə şuralarının təşkili başladı. Tamirlan müəllim həmin şuranın sədri oldu. Onu da qeyd etmək istəyirəm ki, hal-hazırki şuralarda adətən 1-2 ixtisas, maksimum 3 ixtisas üzrə müdafiələr olunur. Amma Tamirlan müəllimin dövründə 8-9 ixtisaslar üzrə müdafiələr keçirilirdi. Aydın oldu ki, Tamirlan müəllim bunların hamısını yüksək səviyyədə bilir. Deməli, bu hər tərəfli bir alimdir. Tamirlan müəllimin şöhrəti, nüfuzu o qədər yüksək idi ki, SSR miqyasında o mütfaq endokrinologiya cəmiyyət var idi. O cəmiyyətin səyyar sessiyasını Bakıda keçirdi 1981-ci ildə. Мы молодые врачи-реаниматологи начали работать с этими пациентами, но работали в многоместных палатах, и было понятно, что это абсолютно не имеет никакой эффективности. 4 nömrəli xəstəxanada infarkt xəstələri üçün reanimasiya şöbəsinin yaranması Tamirlan müəllim adına bağlıdır. Тамерлан Азизович выступил с инициативой создания самостоятельной структуры. Он переговорил с главным врачом больницы и со мной. Главный врач больницы Абдуллаев Альфидин Меликович, очень замечательный врач и очень душевный, порядочный человек, с энтузиазмом, понимая важность этой задачи, создал все условия. Через 3-4 месяца было создано отделение интенсивной реанимации и терапии кардиологического профиля, и это, несомненно, являлось заслугой Тамерлана Азизовича Алиева. В этой программе мы впервые в Азербайджане разработали и использовали на машинах скорой помощи передачи электрокардиограмм по каналам связи, в частности, по телефону. И когда в 1979 году стал вопрос об организации Института кардиологии в Азербайджане, по поручению Тамерлана Азизовича нам предложили участвовать в организации создание этой структуры. Rusiyadan məşhur akademik kardiolog Çazov Azərbaycana gəlmişdi. Onda da Tamirlan müəllim
mesele kaldırmıştı ki Azerbaycan'da da kardiyoloji merkez yaradılsın. O kardiyoloji institutunu Təmirlən müəllimin təşəbbüsüyle ve Təmirlən müəllimin zəhmətiyle, əməyiyle yaranan institutdur. O institut təşkil elədi, yaratdı ve orada vəzifə təmənnasında olmadı. Cahangir Abdullayev adına niye kardiyoloji? Onun yaratması, onun ideyası atamın. Ona dediler ki, sen rehber ol, dedi ki, yok. Gelf kıtı koydu, Yevgeni Borisoviç'i təklif elədi. Yevgeni Borisoviç sağ olsun, babamın arzusunu yerine getirdi. Bir neçə illər kardiyoloji institutu yaxşı reytingi var idi. 14 июня 1980 года институт был торжественно открыт руководителем Азербайджана Гейдар Алиевичем Алиевым. После осмотра института Гейдар Алиевич встретился с коллективом института и в своей речи высказал пожелание увидеть не просто помещение и современное оборудование, а увидеть излечившихся и счастливых пациентов. Это пожелание Гейдара Алиевича, а точнее его наказ, явилось для нас основной целью работы. И в 83 году я по согласованию с Тамерланом Азичем написал Гейдару Алиевичу письмо о том, что мы выполнили его наказ и что коллектив института стал ведущим учреждением по кардиологии в Азербайджане и где больные получают высококвалифицированную медицинскую помощь и успешно возвращаются к нормальной жизни. Müəllim təkcə mütəxəssis yetişdirmir, müəllim həm də şəxsiyyət yetişdirməlidir. Bu isə son dərəcə çətin, ağır, insandan diqqət və vaxt tələb edən bir vəzifədir. Əsl müəllim təkcə dərs saatlarını deyib başa vurmaqla işini bitirmir. Əsl müəllim gələcəyinə ümid etdiyi tələbələrə təhsildən sonra da çətin, ağır sənət yollarında bələdçilik edir. Bu da ömrün payına düşen bir yoldu. Tamirlan müəllim öz tələbələrini tanıyırdı. Tamirlan Əliyev əsl müəllim idi. Qarşımızda iki həkim oturub. Hər ikisi Tamirlan Əliyev haqqında danışanda həkimlər arasında qəbul olunan doktordan daha çox onu müəllim deyə xatırlayır. Özdə təhsildən sonrakı mərhələnin müəllimi kimi. Tibb Universitetini mən əlaçı diplomu ilə bitirdim. O vaxt Komsomol Komitəsinin katib işləyərdim. Belə fikirləşdik ki, Profesor Tamirlan Əliyevin kafedrasında niyə onu fikirləşdik? Hələ 4-cü kurs tələbəsi kimi mən həmin kafedrada dərs keçərkən Profesor Tamirlan Əliyevin rəhbərliyi altında tələbə elmi cəmiyyətində tema götürdüm. Çıxış elədim, bu mənim çıxışım bunun xoşuna gəldi o vaxtdan. Müəllim-tələbə əlaqəsi yarandı. Həmin kafedrada fəaliyyətə başladım. İkinci mərtəbə çağırdı, oturdu burada, dedi, Yaqub, sən bura gəlmirsən, mən təşkilatı iş bilmirəm. Tanıyıram səni, bu cür zəhmətlə gəlib qalmışsan burada. Sən əgər söz verirsən isə, burada 2 il müddətində bütün daxili xəstəlikləri burada sən imtahan verəcəksən, sən biz dostluğumuz davam eləyəcək. Ümumiyyətlə dedi, get Komsomoldan etiraz elə. Gəldim Komsomol Komitəsinə, partkoma, qapını açdım, belə başımı göstərəndə Adil müəllim dedi, gəl əyləş, sənin şefin mənə zəng elədi. Dedi ki, mən onu kadr kimi yetişdirmək istəyirəm, qabiliyyətli insandır, o çatdıra bilməyəcək. Komsomolla tədrisi açıq belə mənə dedi. Çox təəssüf edirəm, Yaqub müəllim. Amma Tamirlan müəllim, iki yolun var sənin. Mən də gördüm, mənim yolum odur ki, gəlmişəm mən həkim olmağa. Bir misal gətirim. O partiya zamanı mən tələbə idim. Bir gün evə gəldim, gördüm Tamirlan mənim kağıza püküb bir şişə. Bunu apar Tibb Universitetinə, partkoma ver. O vaxtda partiyadır, partkomudur, politbüroydur, çox belə. Önemli bir təşkilatıdır. Gətirdim partkomu bu şəni verəndə, dedi, sən qardaşın bilirsən nəyə görə bunu göndərir mənə? Deyirəm, yox,
Ben onu parti üzvü seçmişim, büronun üzvü. Ben bu şeyini getirip, kanyak şahsiydi. Getirip ki, ben seninle poz yine. Ben vaktim olmuyor, ben ilimle meşgulam. Ben hastalarla meşgulam. Ben deyinirim, beni parti büronun üzvü seçirler. Deyirim, ben öyle adam görmemişim. Cemaat eksine benden xayiş edilir ki, parti büronun üzvünü seç. Ahmet Amiran benim dedi ki, yok, eksine ben lazım diyor. Onun yediğim çok hattından artı tevzülkar adamıdır. Semran benim rahmete giden de Ulu Önder danıştı, çıxış elədi. Dedi, mən 50 ildir Təmirlanı tanıyıram. 50 ildir Təmirlanla dost olmuşam mən. Çox təvazökar. Və bu söz dedi, o mənim yadımda. İfrat dərəcədə saf. Yadımdadır. Profesör bala kişiyim. Kəmil Abdoğlu için, mənim müəllimim. Yedirdi, mən de ona yola salırdım. Aspirant şəkildi. Dedim ki, ben sizi yola sama, yaxşı gedir. Biz kino teatr Azerbaycan var, o tarafa gedirdik. Deyirəm, profesor ile tələsiz günorta kız ara gedirdi. Deyir ki, cuma akşamıdır, bugün gedir, ben baş sağlığı vereceğim. Yoxu kimlere? Aziz Aliyev rəhmətə gidip. Aziz Aliyev deyəndə, yoxu, bunlar kimdir? Ben tanımırdım sözünü, Aziz Aliyev. Dedi ki, bu aile safa ailəsidir, saftır. Sözü doğru, bu sözü bilmedim ben. Geldim, lügatı açtım, baktım. Saf, bilirsen de temiz, saf adamdı. Bunlar aileli saftılar. Bizde Profesör Cabbarov var idi. Dedi ki, bir dəlini aparın bunların ailesinde, bir ay yaşasın, çağalıb çıxacak ama. Bu aile belə aileydi. Danışan iki nəfər çağırardılar mübahisələrdə, kabinetində bir işçilərdən. Qulağı asardı beləcə, ona da baxardı, sənə də baxardı, ona da baxardı. Axırda ya deyirdi, yaxşı deyin, gedin işinizlə məşğul olun. Ömür boyu kafedə müdürü idi, ömür boyu kitab yazırdı, ömür boyu məqalə yazırdı və cavanlara kömək edirdi. Mən sizə deyim ki, çox xəstələrlə danışanda, bəzi indi məsələn, o həkimlər indi işləyirlər bizdə burada, onlar Təmirlan müəllimin oxuduğu mühazirələr, heç kəs belə oxumurdu deyirlər. Çox maraqlı leksiyaları vardı. Çox gözəl qururdu onu. Elə qururdu ki, tələbə yorulmurdu. Onda bildiyiniz kimi bu slaytlar yox idi, görüntü texnikası yox idi. Müəllimlər dərslər, mühazirələri elə şifahidən danışırdılar və çox vaxt tələbə onu yaxşı mənimsəyə bilmirdi. Təmirlan müəllim mühazirəyə başlayandan sonra sinif lövhəsində təbaşirlə bəzi mürəkkəb məqamları izahatı ilə yazmağa başladı. Deməli, bu bizim üçün bir yenilik oldu və bu doğrudan da tələbələr bunu daha yaxşı başladılar anlamağa. Bu və ya digər tədqiqatçının alimin fəaliyyətinin zirvəsi onun yaratdığı elmi məktəblərdir. Bu hər alimə nəsib olmur. Elmi məktəblər yaratmaq. Məhz Təmirlan müəllim öz rəhbərliyi altında yetişdirdiyi mütəxəssislərdən ibarət gözəl bir məktəb yaratdı. Hər addımda məsuliyyət hiss eləmişəm ki, birdən eşidərlər ki, mənim bu addımlarım səhvdir və Təmirlan müəllimə çatar. O cür böyüklük, o cür məsuliyyət hissi. Demək, bu da iki qat mənə, bu adam mənə böyüklük eləyib. Bir sənət örgədir, bir də məsuliyyət örgədir. Xəstə arasında insan dayanır. Onların qarşılıqlı ünsiyyəti insanlıqda birləşir. İnsanlıq odur ki, sənin varlığın belə kifayət edir ki, ətrafında olanların ürəyində işıq yansın, hər şeyin yaxşı olacağına ümid oyansın, əminlik, arxayınlıq olsun. Mən hesab edirəm ki, onun fəaliyyətinin lap elə ən əsas zirvəsi onun o insanlığıdır. Çox nəcib, qayğıkeş, təvəzzökar, incə qəlbli, yüksək mədəniyyətə malik bir insan idi.
Он умел разбираться в людях, умел видеть в людях то, чем можно было зажечь этого человека. Мог создать, дать ему поручение, четко проследить за его, за выполнением его. Он умел общаться с больными, умел общаться, вселять в них надежду и уверенность. Следующий год будет 25 лет, как он ушел из жизни. И все равно вот памяти близких, бывших коллег и родственников, эта память, она согревается всегда очень теплыми, светлыми, необыкновенно светлыми чувствами. Как вот мне кажется, и я последнее время об этом, конечно, много думаю, что главная причина в том, что какое было папино отношение к людям. Очень бережное, очень чуткое. Это был человек, который спешил делать добро. И движим всегда был любовью к людям. Ve ben onu bulvarda gördüm. İşte ben de seher biraz yukarıda kalırdım. Oradan düştüm, gördüm ki bu. Bu salamlaştı, dedi ki niye gül bile, gidek. O çok becid geldilerdi. Ona çatmak biraz çatayını dedi. Sonra dedi ki ne boğulursan dedi, ben yorulur ama size çatabilmem. Onu gidersen çok işte görersen, yakışılığı da eylesen. Onun için dedi ki spişite dilin. Onun hakkında burada değinen sözler tam hakikattir. Çok istedadlı bir insan olubdur. Fitri istedadı malik olan bir adam olubdur. Ve bundan yanaşı çok fedakar, emeksever, işgüzar adam olubdur. Tibb biliminin Azerbaycan'da inkişafına öz tövbelerini veribdir, hizmetlerini gösteribdir. Minlerle, on minlerle insanları malice edip onların ömrünü uzatıp ancak indi özü hayattan gidiptir. Yüksek medeniyetli, sözün asli manasında ziyalı, deyə bilərəm ki, Azərbaycan ziyalılarının görkəmli nümayəndəsidir. Və bir ziyalı kimi, Azərbaycan ziyalısı kimi əsli nümunə olmuşdur. Həddindən artıq təvazükar bir adamdır.
Belki de onun tevazukarlığı bazen ifrat derece gelip çatırdı. Çok temennası adamıdır. Çok ilmi eserler yazıptır. Büyük hizmetler gösteriptir. Ancak hiçbir vazifede, hiçbir mensepte gözü yokudu. Neyin ki gözü yokudu? Hatta böyle teşriflerden defalarla imtina etmişti. Bu benim hatırımdadır. O ancak öz sanatı sahasında çalışmak istiyordu. O benim kalbimde şahsen daimi yaşayacak ve güman ederim ki onu yakından tanıyanların, ondan temaslı olanların da kalbinde daimi yaşayacaktır. Ben dostum Temirlan'ın müqəddəs cenazesi karşısında baş əyirəm. Allah'tan ona rahmet dileyelim.